İsveçənin St. Moritz şəhərində ənənəvi qış polosu üzrə Show Polo World Cup Street Moritz Dünya Kuboku turniri davam edir. Heydər Əliyev fondunun dəstəyi ilə turnirdə ölkəmizi təmsil edən Land of Fire komandası yarışa qələbə ilə başlayıb. Komandamızın ilk oyunundan əvvəl tamaşaçılara Odlar Yurda Azərbaycan adlı unikal şou nümayiş olunub. Avropa tamaşaçısına polonun vətəni Azərbaycanın atçılıq ənənələri, Odlar Yurdunun füsünkar təbiətə, qədim mədəniyyətə malik olmaqla yanaşı, güclü idmançılar diyarı kimi tanındığı nümayiş etdirilib. Günündə isə idmançılarımız qar üstündə yarışlarda Dünya Kubokunu 13 dəfə qazanan və son 6 ildə 5 dəfə bu turnirin qalib olmuş 35 illik tarixə malik karter komandası ilə qarşılaşıb. Gərgin mübarizə şəraitində keçən oyundan idmançılarımız qalib ayrılıb. Turnir çərçivəsində ölkəmizi təmsil edən Land of Fire komandasının pavilyonu da tamaşaçıların böyük marağına səbəb olub. Azərbaycanın qədim tarixinin və mədəniyyətinin tərənnüm olunduğu pavilyonda ölkəmizin sürətli inkişafı, turizm potensialı haqqında ətraflı məlumat verilib. Daha sonra Avropalı tamaşaçılar rəqqaslarımızla birgə yallı gedərək rəqs ediblər. Əsmər Nəcməti qızı, ATV Xəbər.